Operator Nicat Abbasoğlu'nun kanalına abone olarak en yeni videoları izleyebilirsiniz. Abone olmayı unutmayın. En yeni videolar Operator Nicat Abbasoğlu'nun kanalında. Operator Nicat Abbasoğlu'nun kanalına abone olarak en yeni videoları izleyebilirsiniz. Abone olmayı unutmayın. En yeni videolar Operator Nicat Abbasoğlu'nun kanalında. Teşekkür edirik hər birinizə. Üzür istəyirəm bir dəqiqə. İstərdim bəyimizin atası anası xahiş edirəm. Təklif buyursun bura. Bəyimizin atası anası. Sizlərdən çox-çox xahiş edirəm. İçəri gəlin.